Maşa ve Ayın Ablı. Bir vaktlar baba ve nene var idi. Onların Maşa adında nevesi var idi. Bir dəfə Maşanın rəfiqələri göbələk və qirə meyvə yığmaq üçün meşəyə getdilər. Onlar Maşanı da dəvət etdilər. Maşa baba və nənədən icazə aldı. Get, amma qızlardan uzaq gəzmə. Qızlar meşədə göbələk yığmağa başladılar. Maşa rəfiqələrindən uzaqlaşdı və azdı. Onun qarşısına bir daxma çıxdı. Maşa daxmaya keçib oturdu. Bu ayının evi idi. Axşam düşdü, ayı evə gəldi. Maşanı görüb sevindi. Səni burada saxlayacağım, mənə kömək edərsən, ayı dedi. Maşa aydan necə xilas olacağını düşünürdü. Ayı, icazə ver, gedim baba və nənəmə piroq bişirim. Ayı dedi, sən piroq bişir, mən apararam, meşədə azarsan. Maşa razılaşdı. Bu ayıdan xahiş etdi ki, baxsın, bəlkə yavaşlayır. Ayı eyvana çıxan kimi, Maşa tez qutuda gizləndi. Ayı qutunu da götürüb kəndə baba və nənənin evinə çatdı. Bu zaman itlər hürərək ayının üstünə qaçdılar. Ayı qorxdu və meşəyə qaçdı. Baba ilə nənə qutunu açdılar. Maşanı görüb çox sevindilər.